Mikrofonu ötürün biraz onu açın hanım. Narahat açın da biraz işte sizi. Ötürün mikrofonu. Adınız Qəşəng xanım idi sizin. Çünkü sese göre deyirəm biraz görün. Hə, Allah köməyiniz olsun. Deməli bu xanım gəlmişdi bayramdan öncə. Dedi ki nəvələrimi göstərmir mənə gəlin. Və iddiası mən belə deyəcəm də. Yəni siz də təfərrüatlarını deməyin. Deyir gəlin biraz hörmətsizlik eləmişdi. Ona görə ayrılmışdı oğlundan. Hə? Hə. Hörmətsizlik olub ayrılıb. Uşaqlar əvvəl sizdə qalırdı da dediniz. Uşaqları 15 ildir mən saxlayıram. İndi deyəcək də ara verib. Amma indi uşaqlar böyükdür, uşaq deyillər. Yəni 15-16 yaşları, 20 yaşları. Onun böyük 16 yaşına keçib, o birisi 13 yaşındadır. Balaca da 10 yaşındadır. O balaca sonradan olub. Amil müəllim, o sərməyin həyəcanını idim, çox danışa bilmədim. Onlar birin o qızı 1 yaşında qoyub getmişdi. Oğlan da 3 yaşında qoyub getmişdi. Aparıb getdik məhkəməyə verdik, boşatdırdıq. Elə sən deyən kimi də. Yəni açıqlamıram. Hə, dayı onsuz da o cümləni dedin, açıqladın da. Eyib yox. Keçək. Amil müəllim, mən deməyək də, hə, getdiniz, verdiniz məhkəməyə, boşandırdınız. Onda uşaqlar qaldı sizdə. Boşandırdım, amma məhkəməyə nə qədər elədim ki, bunu açdı hər şeyin açıqlığı. Məhkəməlik deyil o iş. Aha, davam edin. Eləmədi. Uşaqlar neçə yaşında qaldı sizdə? Əlimdə sübutum ola. İndi o uşaqları mən saxladım. Neçə yaşına kimi? Uşaqları saxladım, 5 yaşında birini elədim, 3 yaşında birini eləyəndə bu yenə gəldi, oğlumdan barışdı. Oğlum da qəbul elədi? Oğlum belə qəbul elədi ki, oğlumu apardılar onlar. Mən qınaya bilərsiniz, qınamağa da haqqınız var, yəni oturmuşsunuz orada. Amma oğluma elə dedilər ki, güya hər şeyi mən eləyirəm o üçün. Mən başa düşün, amma elə də deyir, hamı anadır da, hamı atadır da, o heç kəs qəbul eləyə bilməz, amma mən yox. Oğlum niyə qəbul elədi? O evə gələn, oğluma apardılar ki, gedək, sən bizə səy adilini ev alacaq, eləyəcək. O da dedi, getdi 3 gün, 4 gün qaldı, qalanına sonra qayıtdı, gəldi ki, yox, mənim bu buyda anam eləyib, siz dünən tanımışam sizi. Yəni, çoxdur, söhbət çoxdur. Sonra nə oldu, neçə yaşadı? Sonra barışdılar, barışandan sonra bir dənə uşağı oldu, dedi, Bibləri gəldi ki, bax, belə bu boyda çörək tapırsan, itə atarsan elə bir, it kimi qəbul elə. Mən də elə bir, burada bir evim, orada bir evim var idim. O evi verdim onlara, çıxdım. Siz haradan gəlmişdiniz? Sabrabadda. Sabrabadda, aha. Mən getdim, ayrı qaldım, gördüm ki, əmələ gəlmir də burada. Heç cürə əmələ gəlmir. Bunları götürdüm, dedim, xəcalət çəkirəm, həyətə düşürəm, bazarda alver eləyirdim. Gedirəm, o deyir, barışdın, o deyir, barışdın, o cür gəlini gətirdin, neynədin? Dedim, gəlində günah yox idi. Yudum, yaxaladım ki, günah yox idi, ana elədi ona. Mən yenə onları götürdüm, gətirdim Bakıya. Dedim, qoy, gözlənirə olsun, gətirdim. Gətirdim Bakıya gətirəndə, yaş yarımında olanda, mən bunlara yemək zadı gətirmişdim bazardan. Bir maşına önüm vurdum, gətdim ki, bunlar burada əmsi yox, dayısı yox, qardaşı. Oğlum bir dənədir, o da xəstədir. İkinci qrup xəstədir. Gətirdim hər altı bazarı, özüm gəlməsini, taksinin göndərirdim onları. Gəldim, elə onlara gəlib çatdığım günü, dedi, bura həyəti süpürüm, girirəm. Gözlədim, gördüm, gəlmədi. Çıxdım, dala baxdım, qabağa baxdım, yoxdur. Uşaqları atıb çıxıb gedib. 102-ni yığdım ki, 102. 2 gün, 3 gün. Həmin gün sizə söhbət olmamışdı? Yox, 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 heç nə olmadı, heç nə olmamışdı. Elə bir 2 gün gözlədim, anasına zəng elədim ki, qızın çıxıb gedib, yoxdur, tapa bilmirəm. Dedi, narahat olma, dedim, yox, televizora çıxıram. Dedi, yox, narahat olma, qızı ilə nətə əlaqəsi var imiş. Qızı yığdı, dedi, qaynanan efirə çıxır. Bəs gəl gələn, haradasan gəl. O da gəldi, 1 saat, 2 saat özündən başqa da 2 dənəsini qadın xeylağı gətirib. Gətirəndən sonra bu gəldilər, dedi ki, yox, mən burada qalmıram, bu evdə qalmıram, nəmə, sən oğlun harasa gedir, mən oğlum indiki günə kimi də, 2011-dən boşanıb, indiyə kimi də evlənməyib mən oğlum. Bir dəfə getdi, bir bacımgil getdi, evləndirdi o, 13 gün qaldı o gəlin, o eşitdi ki, yoldaş, ayrılıb, bu çıxıb gedib. O eşitdi ki, ailə qurub, 13 gündə gəldi, oturdu evimdəki, mən ərmi heç kəsə vermirəm. O nə cümlə, dediniz, oğlum ailə qurmayıb, sonra qurub. Hə, sonra. Hə, deməli, olub da, 13 gündə, 13 gündür, niyə? Yox, Amil müəllim, 13 gündə qoymadı axı, 13 gün qaldı o adam mənim evimdə. Gəldi, hə, birinci qayıtmışdı. Birinci gəldi, oturdu ki, mən ərmi heç kəsə vermirəm. Hə, bu birinci barışığında. Bəli. Yəni, Amil müəllim, yenə də yaş yarımı olanda uşağın, balacanın ən yaş yarımında olanda, o birisi də 5 yaşında oldu qız, oğlanda 6 yaşında, 7 yaşında oldu. Artıq oğlanı burada 213 nömrəli məktəbə qoymuşdum. Məktəbə gedir gəlirdi, qızı da hazırlığa qoymuşdum. Yəni, Amil müəllim, gözlədim, gəlib çıxmadı, yığdım 102-ni, 102-di, 103-di. 102-ni yığdım, gəldilər, baxdılar. O da gəlir. Hə, gəldilər, baxdılar.
ki gördüler böyle dedi vallahi bizde öyle bir səlahiyyət yoktu ki biz nəsə eləyək də. İndi kadınların çoxusu belə eləyirlər. Uşağa ya, baxdılar. Ay, o düzgün çoxusu, değil. O, çoxusu heç kim uşağını atıb getmedi. Təkdik olur, olur. O da olur. Hə, ama uşağı hamı atıb getmir ki. Bəli, Məhbət hanım. Getir o zaman onu mənə. Sizin adınız necə oldu? Qəşək hanım. Qəşək hanım. Qəşək hanım. Ay, siz idi günahı kimdə axtarırsınız? Bu bir. İkinci nə istəyirsiniz? Bu verilişdə. Uşaqların görmək istəyir. Yox, uşaqlarımı görmək istəmirəm de heç. Buyur. O yox, mən uşaqlarımı görmək istəmirəm. Ona görə görmək istəmirəm. Burada demədin ki, nəvələrimi görmək istəyir. Ay, dedim bir ildir məni göstərmirlər. İndi də bir ildir. Bir dəqiqə, bir dəqiqə, sən Allah, bir dəqiqə. Burada siz dediniz ki, dedim bəs o uşaqlar görsə görər də, dedi göstərmirlər. Nəvələrimi görmürəm. Siz dediniz də bunu. Dedim bəli. İndi deyirsiz görmək istəmirəm. Yox, Amil müəllim, o adam mənə dedi ki, sən burada da dedim axı, mən çoxsun da Ərzumana demişəm hər şeyi ki, mən burada həyəcanlanmışam, sözü dayanışa bilmirəm. Mən burada da dedim ki, o mənə dedi ki, sən atan qəbri mən uşaqlarımdan uzaq dur. Kim dedi? Gəlin. O sözü görə də siz uzaq durdunuz. Bəli, uzaq, yox, iki dəfə yığdım, götürmədi, eləmədi, danışmadı. Amma o gün mən bu verilişə çıxıb gedəndən sonra sahib məni yığdı. Dedi, sahib nəvə, kimdir, oğlun? Böyük nəvəm. Böyük nəvən, aha. O danışdığımız nəvəm. Ən çox istədiyim nəvəm. Yəni, hamısını çox istəyirəm, fərqi yoxdur, uşaq, uşağıdır. Görək. O dedi ki, nənə, verilişə çıxma yine. Dedim, çıxacağım bala. Çünki 15 ildir sən onun bizi əzə-əzə gedir. Nəsə bəs dedi, istəmirsiniz daha görmək? Yox, heç nə demədi. Nə istəyirsiniz bəs bugün? Mən bu günləri o istəyirəm ki, indi bir ildə o aparım Məhəmməd, Məhəbbət xanım, başa dönüm, sən mənə söz demək istəyirsən, amma mən sözümü bitirim deyim, deyin, nə deyirsiniz, deyin, haqqız var. Baxışlarınızdan da cəmaat anlayır, başa düşürsünüz, sizə eynək taxtıracağım mən. Aha, deyirəm, baxışlarından bilirsiniz ki, nəsə deyəcək. Ay, Gözəl xanım, nə idi, qız, Qəşək xanım, Gözəl xanım da Gözəl xanımdır. Nə istəyirsiniz bugün? Mən bu günləri istəyirəm ki, bir ildə o uşaqları aparıb, həm göstərməyib, həm də gedib verib uşağı məhkəməyə ki, bəs mənə aliment versin. Oğlumu verib məhkəməyə ki, mənə aliment versin. Mən də o gün sahibi ilə danışanda dedim ki... Qəşək xanım, bir dəqiqə qoymaq sizi həm əsəbisiz, həm... Həyəcanlanma, niyə burada nə var ki həyəcanlanacaq? Hələ indi gəlində səsini işləyəcəksən, məncə daha çox həyəcanlanacaqsan. Heç nəyə deməyə ehtiyac yoxdur. Ortada bir günahkar var. O da sənin oğlun. Ana ilə, arvadı, namusla qadını dəyişik salan. O da sənin oğlun. Birinci halı sən işarə elədin, hər kəs başa düşdü, açıqlama vermədi Amil. Ondan sonra getdi, barışdı, bir uşaq da dünyaya gətirdi ya. Mən sizə nə deyim?